qabaq sən idin. Bir fanatım vardı, qapıda yatardı. Bayaq tanımışam, o uşaq sən idin. Rəşad gəlib çaşmışam bədalanda. Bir nə şillə dəydi, bayaq sən idin. İndi şeytan evinə gedir, gəlir sən. Kesən il Allah evinə qonaq sən idin. O gün prospektdə görübilər səni. Mən düşəm də səndən iraq sən idin. Elməttinin serialına baxmışam. Məncə ən axmaq bacanaq sən idin. Rəşad yaxşı bax ginən Elməttinə. Yanında ağzında qapaq sən idin. Meyxanada bir nağıl kimi şeydi. Divi yatanda zıxtan oyaq sən idin. Rəşad sənin ağılın qutardı getdi. Xalqın o vaxt gözünə çıraq sən idin. Meyxana bir kitabdı mən əvvəli. Deyəsən axırıncı varaq sən idin. Yaman buyun uzun gedişir kezi kimi. Bayaq dayan başına çomaq sən idin. Bir eski gül yanağı oxşuyur siz. O olmasaydı gül yanaq sən idin. Ona qalanda lişni bizim şəhərdə. Ən izvesli enli dodaq sən idin. Kimsə enli dodaq deyib dalımıza. Bilməzdim o bir qanacaq sən idin. İndi mənəm meyxana bağının gülü. Həmin o bağda balqabaq sən idin. Hər qəzalxan ayrı ayrı ocaq idin. Bir dənə kəramətsiz ocaq sən idin. Səni də əsən küləy salıb dur yerə. Sənətin başında papaq sən idin. Ay kəbləy, tək niyə qoydun bunu? Bir dəm zeyrtığına yamaq sən idin. Əl Əkbər, bu uşaq qəribsiyibdir. Yenə də buna arxa dayaq sən idin. Ermənilər haqda kino seçdilər. Biri var idi Şərifə qullaq sən idin. O gün nümayişdə görübilər səni. Qışqıran Azad Qarabağ sən idin. Meyxana baxdı ən köklü ağac mən. İçində ən körpə budaq sən idin. Gələndə Cəllabal yolunda gördüm. Bizdən istəyən yanacaq sən idin. Bir kişi vardı səni saxlayırdı. Evdəki evdə idi qıraq sən idin. Saxlayan Rəşad səni saxlayırdı. Tutaq o bilsiydi tutaq sən idin. Yəni bışıq rəsk keçdi yanımdan. Baqa üstündə sanaq sən idin. Meyxana 40 otaqlı bir saraydı. Orada ən remontsuz otaq sən idin. Saraydı sən meyxana var xanları. Sarayı gəzən qucaq qucaq sən idin.